Mən Süleyman, bugün mən sizlərlə Quba Holiday Village-dəyəm. Bu günləri mən sizə buranın təxmini hər yerini deyəcəm və baxın, bu yerdir Quba Holiday Village. Yaxşı yerdir, tövsiyə edirəm sizinlə gəlməyinizə. Əsasən ruslar gəlir bura. İstirahat yerlərdir, çox qəşəngdir. Burada var uşaqların eləmək üçün havuz, fitness zalı, futbol meydançası, basketbol, tenis yeri, bowling klub, karting, paintball, playstation, karaoke və s. kimi belə bir şeylər çox da əylənməsi üçün tövsiyə edirəm bura gəlin. Yəni çox mən razı qaldım buradan. Hal-hazırda yağış yağır və soyuqdur. Bura restoranı da var, səhərləri özləri verirlər. Belə normal bir yerdir. Və bir də mənim 17-si kanalıma abunə olun və like atın. Öncəki butona basaraq əvvəlki videolarımızı izləyə bilərsiniz. Və digər bir şey deyim, bir də qardaşdırlar kanalına da abunə olun. Orada da mən çəkilləməmişə. Yəni, bəzi yeni açılıb, mənki cümlə yeni açılıb. Yəni, abunə olmağı unutmayın və like atın. Sağ olun.